Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. ARB TV-nin efirində günün əsas xəbər buraxılışını izləyirsiniz. Bugün sizə hansı fərqli və maraqlı xəbərləri təqdim edəcəyimizi bilmək istəyirsinizsə, ekranlara yaxın əyləşin və hər zamanki kimi qısa xəbər başlıqlarına nəzər salın. Prezident İlham Əliyev Quba və Xızıda sosial obyektlərin açılışını etdi. ATƏT Parlament Assambleyası həmsədrlərdən cavab gözləyir. Vasitəçilər danışıqlar prosesinin gedişatı ilə bağlı hesabat verməlidir. Aprel döyüşlərində həlak olan qızın qardaşı minaya düşdü. Vəziyyəti ağır olan Tərtər sakininin ayağı amputasiya edildi. Hansı şərait düşüb, necə düşüb, nəsə olub, amma onu dəqiqləşdirə bilmirik. Səkilər zəbt edilərək iaşə və digər obyektlər tikilir. Dönərxana kimi fəaliyyət göstərən bu obyekt isə birbaşa olaraq piyada səkisinin üzərində tikilib. Qanunsuz tikililər necə qanuniləşir? Az qala binanın eni qədər irəli çıxarılan eyvanlar. Demək olar ki, o eyvanını artırmayıb, evini 2-3 dəfə böyüdüb. ARB xəbər paytaxtda qanunsuz hərəkətlərə qanuni donu geyindirənlərin izinə düşdü. Evakuatorlar geri qayıtdı. Sürücüləri narahat edən məqamlara düzəlişlər edildi. Evakuasiya prosesi yalnız zərurət yarandığı halda həyata keçiriləcək. İçməli su alarkən diqqətli olun. Pul verib aldığınız su elə evinizdəki krantın suyu ola bilər. 4 aydır dövriyyədə olan, lakin üzünü görmədiyimiz bu əskinasları bir tapan sevinir, bir də xərcləyən. Elə olub ki, mən ona istifadə edəməmişəm də. Baxdan düşünmüyüm 200 manat. 200 manatlıq niyə qeybə çəkilib? Prezident İlham Əliyev Şimal regionuna səfər edib, səfər çərçivəsində dövlət başçısı bir sıra obyektlərin açılışında iştirak edib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunda aparılan tikinti işlərinin gedişi ilə tanış olublar. Daha sonra ölkə başçısı və birinci xanım Xızıda yeni yaşma külək elektrik parkının istifadəyə verilməsi mərasimində iştirak ediblər. Bildirilib ki, yeni yaşma külək elektrik parkı Cənubi Qafqazın ən böyük külək elektrik parkıdır. Stansiyanın istismara verilməsi nəticəsində Azərbaycanda alternativ enerjinin ümumi istehsalda payı 0,7%-dən 1,8%-ədək artacaq. 11 yaşayış məntəqəsini birləşdirən Qubanın İdris Qışlaq Çay Qışlaq avtomobil yolunun da açılışı olub. Yolun ümumi uzunluğu 33 kilometrdir. Prezident İlham Əliyev Qubada Meyvəçilik və Çayçılıq Elmi Tədqiqat İnstitutunun əsaslı təmirdən sonra fəaliyyəti ilə də tanış olub. İnstitutda yaradılan yeni sahələrdə 35 iş yeri açılıb. Quba rayon mərkəzi xəstəxanasının da açılışında iştirak edən Prezident İlham Əliyevə məlumat verilib ki, 230 çarpaylıq yeni xəstəxananın tikintisinə 2015-ci ildə başlanılıb və inşaat işləri bu ilin sentyabrında başa çatdırılıb. Dövlət başçısı həmçinin Qubadakı Körpələr Evi Uşaq Baxçasının və Abad Factory İstehsalat Kompleksinin işi ilə də tanış olub. Qubada Quba Ekoagrar Məhdud Məsuliyyətli Cəmiyyətinin kənd təsərrüfatı mallarının istehsalı zavodda istifadəyə verilib. Atəşkəs olmasına baxmayaraq cəbhədən hər gün atışma səsləri eşidilir. Bugün isə atəş səslərindən başqa mina partlayışı səsi də gəlib. Belə ki, mülki şəxs Tərtərdə minaya düşüb. Hadisə 23 yaşlı Azad Həsənovun daha doğrusu heyvan otararkən baş verdiyi deyilir. Onun vəziyyətinin ağır olduğu bildirilir, çünki gəncin ayağı amputasiya edilib, bədənində isə qəlpə yaraları var. Onu da əlavə edim ki, Azadın 16 yaşlı bacısı 2016-cı ildə mərmi partlayışından dünyasını dəyişib. Tərtərin Həsənqaya kəndi ərazisində məskunlaşan Kəlbəcəli məcburi köçkün Azad Həsənov bugün günorta saatlarında öz malqarasını otararkən otlaq sahəsində düşmənlər tərəfindən quraşdırılmış minya düşübdü. Kəlbəcər rayonu Təkəqaya kənd sakini 1995-ci il təvəllüdlü Azad Şamandaroğlu Həsənov hadisə zamanı müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaxınlarının dediyinə görə hadisədən sonra Azad Həsənov özü dostuna zəng edərək minaya düşdüyünü bildirib. Heyvan biraz yuxarı hissəyə gedib, o da gedib qaytararkən olursa hadisə baş verir. Hərəkət mayındı bilmirəm, hansı ərazidir. Hər gün heyvan otarırlar, həmin yerlərə gedirlər, gəlirlər. Mal zəif daxil oldu ki, xəstəxanaya gəlməyiniz lazımdır. Mən də gəldim, heç nədən xəbərsiz olaraq. Əlbət gəldim, dedilər ki, belə-belə, qardaşım minaya düşürdü. Amma hansı şərait düşüb, necə düşüb, nə səbəb olub, amma onu dəqiqləşdirə bilmirlər. Bərdə rayon mərkəzi xəstəxanasına gətirilən Azad Həsənovun sol ayağının topuqdan yuxarı hissəsi amputasiya edilib. Bədəninin müxtəlif hissələrində isə deşilmiş qəlpə yaraları var. Həkimlər yaralının vəziyyətinin ağır olduğunu bildirirlər.
Kənd sakinlərinin sözlərinə görə, hadisə baş verən ərazidə hər gün mal qaraq otarırlar. Qeyd edək ki, Azadın 16 yaşlı bacısı Turanə Həsənova 2016-cı ilin aprel döyüşləri ərəfəsində Ermənistan Silahlı Qüvvələrinin Həsənqaya kəndini artilleriya atışına tutması nəticəsində mərmi partlayışından dünyasını dəyişmişdi. Daşqın Abdullayev, Xəyyam Rəsulov, Nurlan Vilayətoğlu, Bərdə. Belə, Allah şəfa versin. Yeri gəlmişkən, bugün baş verən mina partlaması kimi bədbəh hadisəni nəzərə almasa, son vaxtlar cəbhədə atəşkəsin pozulması halları azalır. Azalmaya da bilməzdi, çünki vəziyyət yenidən gərginləşsə, Azərbaycanın buna cavabı çox güclü olacaq. Rəsmi İrəvanda təmas xəttindəki gərginliyi azaltmaqdan başqa çarəsi yoxdur. Bunu son vaxtlar Azərbaycanın işğalçı Ermənistana qarşı apardığı uğurlu siyasətin nəticəsi kimi qiymətləndirmək olar. Oktyabrın 3-dən bugünə qədər qoşunların təmas xətti sutqa ərzində 20-30 dəfə aralığında pozulub. Bu da ötən dövrlə müqayisədə cəbhədəki vəziyyətin gərginləşməsinin azalması deməkdir. Ekspertlər təmas xəttindəki vəziyyətin nisbətən sakitləşməsini Prezident İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyanın düşənbə görüşü zamanı əldə edilən razılıqla əlaqələndirirlər. Son vaxtda bu görüşdən sonra da onlar gördülər ki, məsələn, o gərginliyi də saxlamaq lazım. Onun üçün də yenə sursat, silah lazımdır. Onda ailə başkomandan qəti şəkildə yenidən sonra həm onlar dedilər ki, bəli, danışıqları bərpa eləyəcəyik, gərginliyi azaltmaq lazımdır. Dövlət başçımız düşənbədə ayaqüstü söhbəti zamanı Azərbaycanın qəti və prinsipal mövqeyini yenidən bildirdi və çatdırdı Paşinyana. Eyni zamanda hərbi parad keçirildi Azərbaycanda. Azərbaycanın hərbi təlimləri keçdi sərhəd zonasında. Bunların hamısı çox təsir edici bir amillərdir. Siyasi şərhçilərin fikrincə artıq Paşinyan anlayır ki, vəziyyət gərginləşər və təxribatlar yenidən başlayarsa, Azərbaycanın buna adekvat cavabı çox güclü olacaq. Öz ordusunun zəifliyi, acizliyi onu vaat edir ki, belə bir anlaşmaya geçsin. Təbii ki, bu cənab prezidentin belə bir anlaşmaya razı olması heç onu Ermənistan tərəfini yəni arxayın etməməlidir ki, Azərbaycan ordusu ön cəbhədə ayıq sayılığı əldən buraxacaq. Əksinə Azərbaycan hər ordusu hər zaman ön cəbhədə tədbirlərini hər zaman ciddi şəkildə həyata keçirir və keçirəcəkdir. Özləri də başa düşürlər ki, onlar dalana dirəniblər. Onların sosial-iqtisadi vəziyyəti bərbat vəziyyətdədir. Onların digər istiqamətlərdə də heç bir çıxış yolu yoxdur. Paşinyanı narahat edən məsələlərdən biri də ordu daxilində keçmiş prezident Sarkisyanın adamlarının qəsdən atəşkəs rejimini pozaraq onu çıxılmaz vəziyyətə salması ehtimalıdır. Bundan əlavə Ermənistan ordusunda son zaman baş verən itkilər hərbi texnikanın zəifliyi bir daha göstərir ki, düşmən tərəf Azərbaycan ordusu qarşısında acizdir. Ayşə İsazadə, Həmid Əhmədli, Bakı. Elə yeri gəlmişkən, ATƏT Parlament Assambleyası Minsk qrupu həmsədrlərindən cavab gözləyir. Qurumda hesab edirlər ki, həmsədrlər Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə dair danışıqlar prosesinin gedişatı ilə bağlı parlamentarilərə hesabat verməlidir. Lakin həmsədrlər hər vəclə bu dəvətdən boyun qaçırırlar və səbəb kimi bu məsələyə çox həssaslıqla yanaşmanın lazım olduğunu bildirirlər. Bəs hesabat danışıqlara güya ki, mənfi təsir edə bilər. Halbuki hazırda danışıqların hansı mərhələdə olduğunu lazımi dairələrdə hər kəs bilir. ATƏT Parlament Assambleyası ötən illərdə sessiyalarda iştirak üçün Minsk qrupu həmsədrlərinə dəfələrlə dəvət göndərib. Lakin həmsədrlər dəvətləri qəbul etməyib və bildiriblər ki, bu həssas məsələdir. Hazırda danışıqlar gedir və danışıqların formatına və ümumi qəbul olunan razılaşmaya görə müzakirələrin detalları açıqlanmamalıdır. Bu bəhanə idi, bu doğru yanaşma deyildi. Onsuz da biz hamımız bilirik ki, danışıqlarda əsas mövzu nədən ibarətdir. Biz həmin dövrdə onların bu cür argumentini qəbul etmədik. Amma hesab edirəm ki, biz bu fikirdən daşınmamalıyıq və davamlı şəkildə ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinə yaxşı mənə təzyiqlər davam etdirməliyik və onu istəyirəm ki, parlament ölçüsü bu prosesdə aktiv rol oynamaq istəyir. Yəni, bu təkcə Minsk qrupunun həmsədr ölkələrin monopoliyasından qalan bir məsələ deyil. Müzakirələr zamanı 22 nümayəndə heyətindən 19-u Azərbaycanın mövqeyini dəstəkləyib. Azay Quliyev deyir ki, Parlament Assambleyası bu prosesdə daim iştirak etməli və öz tövbəsini verməlidir. İndiki bu həssas məqamda Paşinyanın Dağlıq Qarabağ separatçılarının
danışıqlar masasına gətirmək cəhəti fonunda bu çox böyük aktuallıq kəsb edir. Və heç kim nə ATƏT-in formatı, nə Azərbaycanın dövlət siyasəti imkan verməz ki, separatçılar dəyərli masa ətrafında, danışıqlar masası ətrafında bərabər hüquqlu yaxud da müstəqil tərəf kimi təmsil olunsunlar. Onlar bu arada ATƏT Parlament Assambleyasının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsinin təyinatı da gecikir. Hazırda bu vəzifəyə kimin gətiriləcəyi ilə bağlı danışıqlar gedir. Yeni xüsusi nümayəndəni isə həm həmsədirlərlə, həm də ATƏT Parlament Assambleyası ilə işləmək kimi çətin vəzifə gözləyir. Məlahət Nəcəfova, Namiq Abdullayev, Leyla Abbasova, Bakı. Səkilər zəbt edilərək İAŞə və digər obyekt lər tikilir. Dönərxana kimi fəaliyyət göstərən bu obyekt isə birbaşa olaraq piyada səkisinin üzərində tikilib. Qanunsuz tikililər necə qanuniləşir? Az qala binanın eni qədər irəli çıxarılan eyvanlar. Demək olar ki, o eyvanını artırmayıb, evini 2-3 dəfə böyüdüb. ARB xəbər paytaxtda qanunsuz hərəkətlərə qanuni donu geyindirənlərin izinə düşdü. Evakuatorlar geri qayıtdı. Sürücüləri narahat edən məqamlara düzəlişlər edildi. Evakuasiya prosesi yalnız zərurət yarandığı halda həyata keçiriləcək. İçməli su alarkən diqqətli olun. Pul verib aldığınız su elə evinizdəki krantın suyu ola bilər. 4 aydır dövriyyədə olan, lakin üzünü görmədiyimiz bu əskinasları bir tapan sevinir, bir də xərcləyən. Elə olub ki, mən ona istifadə edəməmişəm də. Baxdım, elə düşünmüyüm 200 manat. 200 manatlıq niyə qeybə çəkilir? Dəyəri milyonlarla olan bahalı zinət əşyaları, Londonda elit mülklər, özəl təyyarə və s. Bütün bunlar hazırda həbsxanada olan Beynəlxalq Bankın keçmiş rəhbəri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyevaya məxsusdur. Dünyanın nüfuzlu mətbu orqanı olan Financial Times keçmiş bankirin həyat yoldaşının Londonda lüks həyatı barədə yazıb, hər şey isə İngiltərədə yaşayan əcnəbələrin gəlirlərinin mənbələrini sübut edən sənədin tələb olması ilə başlayıb. Çünki Zamirə Hacıyevə 2006-2009-cu illər ərzində bu ölkədə ümumilikdə 16,3 milyon funt sterling xərcləyib. Bu qədər vəsaitin hardan olması barədə suala isə sadəcə olaraq gəlir mənbəyinin həyat yoldaşı olduğunu deyib. Halbuki Cahangir Hacıyevin gəliri 2008-ci ildə cəmi 100 min dollar civarında olub. Böyük Britaniyanın Milli Cinayətkarlığa Mübarizə Agentliyi bu ilin əvvəlində Azərbaycan Beynəlxalq Bankının keçmiş rəhbəri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyevaya müraciət edərək gəlirlərinin mənbəyini təqdim etməyi tələb edib. Azərbaycanlı xanım bu barədə məhkəməyə şikayət etsə də onun iddiası təmin edilməyib və agentliyin sorğusuna cavab verməli olduğu bildirilib. Qəzet yazır ki, Britaniya rəsmilərinin bu məsələdə şübhələnməyi Zamirə Hacıyevanın 2006-2009-cu illərdə bu ölkədə ümumilikdə 16,3 milyon funt sterling xərcləməsi səbəb olub. Agentliyin araşdırmasına görə Zamirə Hacıyeva müxtəlif xərclərini müxtəlif kartlar vasitəsilə həyata keçirib. Onların arasında 35 American Express, Master və Visa kartları da olub və bu kartların hamısı onun həyat yoldaşının rəhbəri olduğu banka məxsus olub. Zamirə Hacıyevanın kömək üçün müraciət etdiyi məhkəmə digər faktları da üzə çıxarıb. Onun karyer və Boşeron brendlərindən olan zinət əşyalarına, Londonda elit mülklərə, habilə Qalfstrim 550 tipli özəl təyyarəyə malik olduğu məlum olub. Məhkəmə sənədlərinə əsasən, Zamirə Hacıyeva tək gəlir mənbəyinin 1997-ci ildən ailə həyatı qurduğu həyat yoldaşının olduğunu deyib. O, ərini imkanlara malik adam kimi təsvir edilmiş. Stat, həyat yoldaşım kapitalını və gəlirini 1990-cı illərin əvvəllərindən yığmağa başlayıb. Statın sonu. Görünür ki, Zamirə Hacıyeva belə bir biznesin mövcudluğuna dair sənədləri təqdim edə bilməmişdir. Əldə edilmiş əmlakların mənbəyinin müəyyən dərəcədə qeyri-legal olması daha inandırıcı görsənir ki, bu da İngiltərə qanunvericiliyinə əsasın həmin mülklərin dövlət İngiltərə, deməli, Böyük Britaniyanın xeyrinə müsadirə olunması üçün məhkəmələrə əsas verir. Agentliyin təmsilçisi Jonathan Hall məhkəməyə deyib ki, onları şübhəyə salan məqamlardan biri 2008-ci ilin göstəriciləri ilə bağlı olub. Belə ki, həmin il Cahangir Hacıyevin təmiz gəliri 70.650 dollar olub, əlavə 90.000 dollar da dividendlərdən gəlir əldə edib. Amma 2009-cu ildə Britaniyanın Virginia adalarında qeydiyyatdan keçmiş bir şirkət vasitəsilə 1,5 milyon funt sterling dəyərində mülk alıb. Agentliyin sorğu verdiyi digər sövdələşmə isə 2013-cü ildə Ascot şəhəri yaxınlığında dəyəri 10,5
5 milyon funt olan Mill Raid Golf Klubu ilə bağlı olub. Jonathan Hall deyib ki, xanım Hacıyeva ağlabatan və qəbul edilən cavablar verə bilməyib. Bax belə, varlığa nədarlıq. Pul olandan sonra həcləməyə yer tapırlar. Amma mənim bir şey maraqlandırır. Bu, iyun ayında dövrəyə buraxılan yeni 200 manatlıq əskinaz var. Bax, ondan görə sən kimdə var? Düzdür, efir üçün xahiş minnətlə birtəhər biz 200 manatlıq əskinaz tapdıq. Ancaq bilirəm ki, bir çoxunuz hələ onun şəkillərdən başqa necə olduğunu əlinizdə alıb görməmişsiniz. Çünki nəqd əməliyyatlar eləcə də ATM və post terminallar vasitəsilə nəqdlaşdırılmada zamanı heç bu əskinaza rast gəlmək mümkün deyil. 4 aydır dövriyədə olan, lakin üzünü görmədiyimiz bu əskinasları yəqin bir tapan sevinir, bir də varlığa nə darlıq deyib xərcləyən. Xəbəriniz var idi dövriyədə 200 manat? Xeyr, bilmirik. Xeyr, sadlanmışam. Ümumiyyətlə dövriyədə heç görmüsün? Xeyr. Bəli, bəli, birinci dəfə görmüşəm. Biri də, misal üçün, dostumla rəstanə edəndə, misal üçün, orada 200 manat ödəmişdik biz. Baxdım, düşünmüyüm, 200 manat. Buraxılan 200 manatlıq əskinazlar daha çox nadir nümunə kimi ciblərdə saxlanılır. Hətta dost-tanışa hədiyyə də olunur. Ekspertlər bu əskinazların hesablaşmalarda istifadə edilməməsini nominalın əsasən yığıma yönəldilməsi ilə əlaqələndirirlər. Yəni, vaxtı ilə 200 manatlıq əskinazlar dövrəyə buraxılmayanda əsas problem 100 manatlıq əskinazlarla bağlı idi və həmin dövrdə xatırlayıram ki, Mərkəzi Bank müəyyən bir komisyon haqq tətbiq elədi ki, yəni bu 100 manatlıq əskinazlar dövrəyə buraxılsın. Və indi yeni əskinazların buraxılması və üstə gəldə manatın məzənnəsinin sabit qalması, yəni o insanlarda artıq yığım vasitəsi kimi böyük bir əskinazın, yəni 200 manatlıq əskinazın yəni yığmağa üstünlük verməsinə gətirib çıxardı. Bir neçə bankın ATM və post terminallarında 200 manatlıq əskinası nağdlaşdırmağa cəhd edib, biz də bəxtimizi sınamağa çalışdıq. Lakin bəxtimiz gətirmədi. Ekspertlər deyir ki, 200 manatlıq kağız pul nişanı tədavülə buraxılanda ölkənin bir nömrəli bankı kommersiya banklarının istənilən həcmdə sifariş yerləşdirib bu əskinasları təhvil ala biləcəyini açıqlamışdı. Ancaq 200 manatlıqlar üzrə tarif dərəcəsi digər əskinaslarla müqayisədə 0,1% yüksək müəyyənləşdirildiyindən banklar daha çox bu nominalı iri əməliyyatlarda istifadə edir. Leyla Əliyeva, Manaf Əzizli, Leyla Abbasova, Bakı. Bir müddət sürücülər sözünün əsl mənasını kef elədilər. Avtomobilini harada gəldi saxlayırdılar, heç onlara bununla bağlı güldən artıq söz deyən tapılmırdı. Çünki yeni qanunla evakuasiya və qanunsuz parklanma məsələsi yol polisinə alınaraq Bakı Nəqliyyat Agentliyinə verildi. Əvvəl yol polisinin onları cərimə etməsindən və avtomobilin evakuasiya olunmasından qorxan sürücülər bu arada yaranan boşluğun əməlli başlı dadını çıxardılar. Amma çox da sevinməyin, əksinə diqqətli olun. Çünki harada gəldi maşının park edən sürücülərin qənimi evakuatorlar yenidən şəhər yollarına qayıdır. Hətta onların fəaliyyətində ciddi dəyişiklər də edilib, avtomobilinizin evakuatorların belinə qalxmasını istəmirsinizsə, növbəti sujet izləyin. Olur ki, gəlir görür ki, maşınlar yox, aparıblar. Yaxınlaşırıb qaylara, qaylə edirlər ki, məsələn, biz bilmirik. Yəni, o əlaqədə biz qalırıq çətin əzətə. Hər hal, yəqin ki, əvvəlcədən sürücü məlumatlı olsa daha yaxşı olardı. Daha qabaqki kimi küçə bə küçə düşüb cərimə meydançalarını axtarmaz. Axtara-axtara qalırdı, bütün ştrafın oyları axtarırdı. İndi ancaq yağın eləncək olanda yaxşı olacaqdı. Evakuatorların fəaliyyətində tətbiq olunan yeni qaydalar sürücülərin narahatlığına son qoyacaq. Əvvəllər avtomobillərin küçələrdən yığılması, bundan xəbərsiz olan sürücülərin sonradan avtomobil axtarışına çıxması ciddi narazılıqlara səbəb olurdu. Yeni qaydalar isə həmin boşluqları aradan qaldıracaq. Evakuasiya prosesi yalnız zərurət yarandığı halda həyata keçiriləcək. Məsələn, aptekə girdin, dərman aldın, çıxırdın, gördün ki, maşın yoxdur, getdi. Bizim qanun bu gün tələb edir ki, piyadaların və digər nəqliyyat vasitələrinin hərəkətinə mane olursa, sıxlıq yaradırsa, avtomobil evakuasiya oluna bilər. Evakuasiyaya ehtiyac olan avtomobilin foto-video çəkilişi aparılmalıdır, yerində protokol tərtib olunmalıdır, sonra avtomobil evakuasiya edilməlidir. Qanunvericiliyə görə avtomobil 3 zolaqlı yoldan birində dayanıbsa və gəliş-gedişə maneə yaratmırsa, nəqliyyat vasitələrinin cərimə meydançasına aparılmasına ehtiyac yoxdur. Məsələ hökumətin də nəzarətindədir. Nazirlər Kabineti nəqliyyat vasitələrinin duracaqları və qarajları haqqında nümunəvi əsasnaməyə bir sıra əlavələr edib.
Məsələnin digər tərəfi nəqliyyat vasitələrinin evakuatorlara necə gəldiyi yüklənməsidir. Bu zaman avtomobilə ziyan dəyir və nəticədə sürücü ilə daşıyıcı arasında ciddi problem yaranır. Amma gedən yenə də sürücünün cibindən gedir. Bəs qanun nə deyir? Sürücü var ki, gəlir yalandan iddia edir ki, maşının burası salamat idi, sən sındırmısan. Amma baxırsan ki, bu elə köhnədən də belə vəziyyətdə olur. Və yaxud da əksinə, təzə maşındır, sürüyə-sürüyə aparırlar. Bilirsiniz, bizim qaydalara görə, əgər sürücü iddia edirsə ki, avtomobilə evakuasiya prosesi zamanı zərər dəyib, bunu mütəxəssis çağırır, yerində aqlaşdırır və məhkəməyə müraciət edir. Dövlət yol polisi də bununla bağlı dəfələrlə açıqlama verib ki, dəymiş zərəri aidiyyatı orqan, yəni cərimə meydançasına səlahiyyətli olan orqanlar, təhkim olunmuş vəzifəli şəxslər ödəməlidir. Bu, bunun borcudur. Ekspertlər Bakı Nəqliyyat Agentliyinin bu istiqamətdə fəaliyyətini düzgün qura bilməsi üçün geniş maarifləndirmə işlərinə ehtiyac olduğunu deyirlər. Simnarə Həmidqızı, Rahim Mustafayev, Manat Əzizli, Bakı. Səkilər zəbt edilərək İAŞə və digər obyektlər tikilir. Dönərxana kimi fəaliyyət göstərən bu obyekt isə birbaşa olaraq piyada səkisinin üzərində tikilib. Qanunsuz tikililər necə qanuniləşir? Az qala binanın eni qədər irəli çıxarılan eyvanlar. Demək olar ki, o eyvanını artırmayıb, evini 2-3 dəfə böyüdüb. ARB xəbər paytaxtda qanunsuz hərəkətlərə qanuni donu geyindirənlərin izinə düşdü. İçməli su alarkən diqqətli olun. Pul verib aldığınız su elə evinizdəki krantın suyu ola bilər. Bakı dünyanın ən gözəl şəhərlərindən biridir və kiminsə tamahı naminə biz şəhərimizi eybəcər hala sala bilmərik. Prezident İlham Əliyev Nazirlər Kabinetinin 2018-ci ilin 9 ayının sosial-iqtisadi inkişafının yekunlarını və qarşıda duran vəzifələrə həsr olunan iclasında Bakıda və digər şəhərlərdə qanunsuz tikililərə son qoyulmasının vacibliyini vurulub. Aidiyyatı qurumlar isə artıq 2 gündür ki, təşvişə düşüb. Əməkdaşlarımız bugün bu cür tikililər ucbatından zəbt edilən piyada səkiləri ilə bağlı süjet hazırlayıblar. İzləyək. Bura Abbas Mirzə Şərifzadə 746 ünvanıdır. İrəlilədiyim yol piyadalar üçün nəzərdə tutulub. Dönərxana kimi fəaliyyət göstərən bu obyekt isə birbaşa olaraq piyada səkisinin üzərində tikilib. Tamahın yaratdığı bu mənzərə ilə paytaxtın müxtəlif yerlərində rastlaşmaq olar. Səkiləri zəbt edərək qanunsuz olaraq İAŞə və digər obyektlər tikilir. Sakinlər adətən səki kimi alternativ yollardan istifadə edirlər. Kimi tikilinin arxasından keçir, kimi də avtomobil yoluna çıxmaq məcburiyyətində qalır. Piyada səkilərinin üstündə tikintilər maneçilik törədir, həm piyadalara, həm də gediş-gəlişə. Ona görə yaxşı olar ki, piyada səkisinin üstünə çıxmasınlar. Hər halda 1-2 metr bərdən eləsələr daha yaxşı olar. Çox yerdə var. Çox, bax, qarşısını almaq lazımdır. Cəmaat bu da əziyyət çəkir. Bizim təhlükəsizliyimiz üçün nəzərdə tutulur. Əgər bunu gəlib kimsə zəbt edirsə, bu düzgündür. Maraqlıdır ki, obyekt sahibləri tikiliyə dair sənədlərinin və müvafiq icra orqanlarından icazələrinin olduğunu bildirdilər. Mənim əlimdə başqanın dövlət qurum əlini göstərmək üçün mənim sənədim var. Aydın, təşəkkür edirəm. Yəni, ehtiyac olsa göstərə bilərim. Sizdən də rəsmi bir məktub gəlirsə, onu da verə bilərim. Görünən odur ki, boşluqlar səbəbindən qanunsuz tikililər müxtəlif yollarla obyekt və ya iaşə vasitəsi kimi qanuniləşdirilib. Bakı şəhərində piyada səkiləri ilə bağlı görmək istədiyimiz mənzərə bax məhz budur. Hüseyin Səlimzadə küçəsində yaradılan şəraiti demək ki, qurmaq, qorumaq, saxlamaq mümkündür. Yetər ki, istək və iradə olsun. Bu iradə isə artıq göstərildi. Bundan sonra Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin icazəsi olmadan bir binada tikilə bilməz. Qaydanı pozan cinayət məsuliyyətinə cəlb ediləcək və qanunsuz tikilən bina dərhal söküləcək. Bu məsələ ilə bağlı mən əvvəllər də fikirlərimi bildirmişəm. Bugün deyə bilərəm ki, artıq bu məsələ öz həllini tapıb. Çünki əvvəlki dövrlərdə bələdiyyələr rayon icra hakimiyyətlərinə, rayon icra hakimiyyətləri Bakı şəhər icra hakimiyyətinə, Bakı şəhər icra hakimiyyəti bələdiyyələrə bir-birinin üstünə atırdılar. Amma əslində əlbirdilər hamısı. Ona görə bu qanunsuz tikillərdən böyük qazanc əldə edirdilər. Buna son qoyulub, artıq sərəncam imzalanıb, yəni bu qaydanı pozan cinayət məsuliyyətinə cəlb ediləcək. Qanunsuz tikililərin qarşısını almağın bir yolu da ictimai nəzarətin güclü olmasıdır.
Bir çox hallarda məhz vətəndaşların fəallığı bu kimi hadisələrin qarşısını alır. Nurlan Vilayətoğlu, Fərid Əlizadə, Bakı. Bax belə, növbəti sürətimizdə qanunsuz olaraq çıxarılan balkonlardan təbəs edəcək. Təbii ki, belə balkonlardan yox, binalardakı eyvanlardan söhbət gedir. Şəhərimizdə kifayət qədər belə eyvan var. Hətta aralarında elələr də var ki, kənardan eyni binanın öz enindən daha böyük görünür. Vay, o haldan kəmin eyvan yuxarı mərtəbələrdə yerləşsin, altından yerə qədər uzanan və eyvanı saxlayan dirəkləri görəndə adam bilmir nə düşünsün. Daha çox 5 mərtəbəli yaşayış binalarında belə eyvanları görmək mümkündür. İndi güya o boyda eyvanın orada çıxarılmasını heç kim görməyib. Görməyibsinizsə, onda yaxın əyləşin, bəlkə tanış eyvan gördünüz. Hazırda paytaxtın Nərmanov rayonundayıq. Arxadakı görüntüdən də aydın olur ki, söhbət nədən gedir. Lakin diqqətimizi o 4-cü mərtəbədəki sakin daha çox cəlb elədi. Demək olar ki, o eyvanını artırmayıb, evini 2-3 dəfə böyüdüb. Sualımıza cavab almaq üçün 4-cü mərtəbəyə qalxdıq və eyvanı kimin icazəsi ilə artırmırsınız? Sualına cavab belə oldu. Mən burada evyəsi deyirəm, aylədunum. Gələndə evyəsi danışarsın. Biri evyəsi deyil, digəri ümumiyyətlə evdə deyil. Qapını döyüb suallarımıza cavab almaq istəsək də, hələ ki üzümüzə qapını açan yoxdur. Biz də növbəti cəhdimizi pəncərədən eləyirik. Bəlkə bu dəfə alındı. Aha. Xanım, salam. İcazə kimdən alınıb siz balkonu artırmışsınız? Yasamal rayon ərazisində çəkiliş apardığımız müddətdə özünü mənzil kommunal təsərrüfat birliyinin işçisi kimi təqdim edən bu şəxs isə aidiyyatı qurumları səhv saldı. Kim icazə verib qanunsuz çıxarıblar balkonu? Sən şirkətindən. Məsələ ilə bağlı Yasamal rayon icra hakimiyyəti ilə də əlaqə saxladıq. Xanım, mən növbətçiyəm burada. Mən o məsələlərə münasibət bildirə bilmərəm. Bizim icra başçısı məzuniyyətdədir. Məzuniyyətdə olduğuna görə biz onunla xəbərsiz məlumat verə bilərik. O zaman bizim suallarımızı siz cavablandırmırsınız. Cavablandıran bir şəxs sizdə yoxdur ki. Yəni, rəhbəri olmadığına görə. Təsəvvür edin ki, bir eyvan çıxarılıb, ya balkon çıxarılıb, onun altında bir borudan dirək bastırılıb. İndi bir avtomobil gəldi, o dirəyə dəydi, həmin o balkon gələcək düz ağzı aşağı həmin avtomobilin üstündə və ətrafdakı insanlara da xəsarət yetirəcək. Yəni, ona görə də qəti yol verilməzdir bu hallar. Mütəxəssislər isə deyir ki, binalara əlavələr öncədən layihələndirilməli və müvafiq qurumlardan müsbət rəy alınmalıdır. Əks halda eyvanların artırılması qanunsuz sayılır. Bəs gözdən uzaq yerlərdə belə daşı daş üstə qoymaq mümkün olmadığı halda şəhərin mərkəzində binalara bu cür əlavələri qanuni edən kimlərdir? Leyla Abbasova, Manaf Əzizli, Bakı. Maraqlı sualdır. Bina və eyvan mövzumuzu davam etdiririk. Belə ki, növbəti reportajda yaşayış binalarının eyvan və pəncərələrinə tərəf uzanan təhlükədən danışacaq. Bəzən yaşıllıq olsun deyə əkdiyimiz ağaclar böyüdükcə əksinə bizim üçün problemlər yaradır. Əslində, əməkdaşlarımızın bununla bağlı hazırladığı reportajın təfərrüatları mənə maraqlı gəldi. Çünki ağacların olması yaşıllıq, kölgə və təmiz hava deməkdir. Gəlin birlikdə baxa görə ağaclar nə kimi təhlükə yarada bilər. Hündür mərtəbəli binaların tam yaxınlığında əkilən ağaclar oğruların və digər niyyətlərini həyata keçirmək istəyənlərin işini asanlaşdırır. Pis niyyəti olan insanlar bu ağaclardan istifadə edərək vətəndaşların evlərinə soxula və əmlaklarına ziyan vura bilərlər. Elə Mingəçevirdə mənzillərin birində baş verən yanğın hadisəsi də bu şəkildə törədilib. Hadisəni törədən şəxs gördüyünüz bu ağacdan istifadə edərək eyvana, oradan isə mənzilə daxil olub. Bu tut ağacından həmən o adam çıxıb bura, buradan düz keçibdi ikinci mərtəbə bura, ikinci mərtəbə balqona. Balqondan dəhlizdən də yəni keçib buxnaya, mətbəxə. Mətbəxdən də keçib içəri, içəridən yorğan döyüşəyə od qoyub, o qapını da açıb, çıxıb gedibdi. Bu hadisə sakinləri də narahat edir. Deyirlər ki, binaların eyvan və pəncərələrinə tərəf uzanan ağaçlar oğruların işini asanlaşdırır. Qorxuram, həmişə gözüm çöldə də, birinci mərtəbədə olam. Ona görə mənə həmişə elə qulağım səssədir. Desən nəyə, bizim aynadan da bir dəfə yuxarı çıxıblar. Lazımsız ağaçlar balkonların qarşısında, pəncərələrin qarşısında əkilmək, yəni
pis nəzərə götürür də, çünki oradan oğruqlar, fəsadlar baş verir. Oğruq deyirlər, mənzilləri yandırırlar da, yəni belə ağaclara tədbir qılınsın ki, yəni kəsilsin, atılsın. Eyvanlara yaxın olan ağaclarla bağlı Mingəçevir şəhər 8 saylı regional ekologiya və təbii sərvətlər idarəsinə müraciət edilib. 321 saylı qərarına əsasən fiziki və hüquqi şəxslər adiyyatı üzrə mülkiyyətçilərə müraciət edir. Onlar öz növbəsində rəsmi qaydada Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müraciət edərək oradan təhlükəli ağaclar barədə müsbət rəy aldıqdan sonra ağacların, təhlükəli ağacların budanması və yaxud kəsilməsi praktik təcrübəyə malik olan təşkilatlar tərəfindən həyata keçirilir. Mingəçevir şəhər yaşıllaşdırılma və sanitariya idarəsindən isə bildirildi ki, şəhərdə insanlar üçün təhlükəli hesab edilən 4 ağacla bağlı məlumat hazırlanaraq Mingəçevir şəhər 8 saylı regional ekologiya və təbii sərvətlər idarəsinə göndərilib. Nərimin İbrahimova, Vasif Lətifov, Mingəçevir. Valla, məsakinlərin dediklərinlə heç də razı deyiləm ki, ağaclar hansısa təhlükə törədə bilər. Pis niyyətli insanlar, oğrular ağacsız da hər hansı bir mənzilə daxil olub öz istədiklərini edə bilərlər məncə. Elə mövzunun davamı olaraq qeyd edim ki, qanunsuz tikililər, yaşılların qorunması və hər gün çoxalan bu avtomobillər, bütün bunlar Bakının ekoloji vəziyyətini gərginləşdirən amillərdir. Heç kimə sirr deyil ki, paytaxtımızın ekoloji vəziyyəti heç də ürəkaçan deyil. Üstəlik, sadaladığım amillər bu vəziyyəti daha da pisləşdirir. Bəzən təmiz hava axtarışı ilə rayonlara üst tuturuq və ekoloji durumun fərqini təbiət qoynunda olduqda daha aydın müqayisə edə bilərik. Hələ ekoloji durumun heç də yaxşı olmadığı bir vaxtda bu azmış kimi bəzi işbazlar ciblərini düşünərək ağacları kəsir və ya kəsməyə cəhd edir. Daha düşünmürlər ki, ailəsi üçün qazandığı bu pulları sonradan həkimlərə xərcləyəcək, çünki o zəhərli havanı o da, onun övladı da, yaxın da odur. Düşünmür ki, gəl mən də çox ağac əkim ki, mənim yaxınım daha təmiz hava qəbul etsin və xəstələnməsin. Nə danışırsınız, o insanın gözündə pul hərisliyi elə tutub ki, bunu düşünən beyni qalmayıb. Bakının hazırki ekoloji vəziyyəti paytaxtın əsas problemlərindən biridir. Problemi yaradan səbəblər isə müxtəlifdir. İri şəhərlərdə ətraf mühitin çirkləndirilməsi halları vəziyyəti daha da gərginləşdirir. Sənaye tullantıları, nəqliyyatdan ayrılan zəhərli qazlar və digər kimyəvi maddələr atmosferi zəhərləməklə birbaşa insan orqanizminə nüfuz edir. Maşın çoxdur, maşın çox olanda şəhərdə tıxaclar yaranır. Tıxaclar olanda da maşınlardan çıxan o qazlar yayılır şəhərə sürətlə. Bu da insanlara təsir edir, bu oksigenin körlənməsinə təsir edir. Ona görə biz, deyək ki, təmiz hava yox, zəhərli havanı ciyərlərimizə çəkirik. İnsanların ekoloji şüurunu inkişaf etdirmək lazımdır. Səbəblərdən biri də plansız tikilən binalarda. Tikililər arasındakı məsafə azlığı təmiz oksigenin və lazımi şüaların insana çatmasına əngəl olur. Bu binalar həm də yaşıllıqların qırılması, ərazilərin azalması hesabına başa gəlir. Maraqlıdır, özəl tikinti şirkətlərinin sahibləri binaları tikərkən ərazidəki yaşıllıqları bərpa edirmi? Ekologiya və Təbii Sərvətlər Nazirliyi son 6 ay ərzində paytaxt ərazisində 61 ağacın kəsildiyini və 98-nin zədələnməsi faktını aşkarlayıb. Bununla bağlı 59 təqsirkar şəxsə 71.800 manat məbləğində cərimə, 23.745 manat məbləğində ziyan tətbiq olunmuşdur. 40 fakt üzrə təqsirlənilən təqsirkarların tapılmadığına görə təşkilatların tapılmasından ötəri hüquq mühafizə orqanlarına müraciət ünvanlanmışdır. Görülən tədbirlərə, aparılan maarifləndirmə işlərinə baxmayaraq, hələ də bəzi yerlərdə ağacların kəsildiyini şahid oluruq. Mütəxəssislər ekoloji gərginliyin azaldılması üçün tədbirlərin mütəmadi olaraq davam etdirilməsini tövsiyə edir. Ekoloji şüarlarda deyildiyi kimi, kəsilən hər bir ağac nəfəsimizin kəsilməsidir. Vüsal Qaraca, Samir Namiqoğlu, Rizvan Əkbərov, Bakı. Yəqin ki, hər birimiz təmizdir deyə hər gün dükanlardan özümüzə su alırıq. 5 litrlik, 10 litrlik, 20 litrlik və s. Əməkdaşlarımız bugün maraqlı bir faktı aşkarlayıblar. Deməli, bir binanın aşağı mərtəbəsində bir dükan açılıb və güya ki, ora xüsusi təmizləyici qurğular quraşdırıblar və oradan su satışı təşkil olub. Əslində isə əməkdaşlarımız daha başqa maraqlı məqamlar aşkar ediblər. Onların nədən ibarət olduğunu isə təbii ki, növbəti xəbərimizdən biləcəksiniz.
su satışı biznesine məşğul olmaq çox asandır. Lakin burada istehlakçıların aldadılması da çox asandır. Elə buna görə də paytaxt ərazisində araşdırmalara başladıq. Yolumuzu Nərimanov rayonu Ağa Neymətullah küçəsində su satışı və doldurulması ilə məşğul olan obyektdən saldıq. Burada mı qablaşdırılır bu sular? Burada zavodda qablaşdırılır. Bəs bu aparatlardan keçir, bunu aparat doldurur. Zavod hazır vəziyyətdə gəlir. Əgər bu zavoddan, yəni hazır vəziyyətə gəlirsə, sizcə nə ehtiyac var idi burada bu, belə deyək, aparatların, avadanlıqların quraşdırılmasına? Yox, 5 litr olanda doldururuq da onlara görə. Deyib, belə aparatlarla yoxlayırlar, bizdə tərtəmiz göstərilir. Aşıqdım, onu yəni təsdiq edəcək hər hansı bir sənətiniz yoxdur sizdə? Var, gəli onu... Məsələn, bugünkü tarix üçün yoxlanmış sənətləri var. Bugünkü tarix üçün gətirdirəm, zavaddan gətirdirəm. Bəs indi hazırda niyə yoxdur? O keçib gəlir, onun mənası yox ki. Hazırda olanda bu daimi keçirlər. Gələrsiniz, verərəm də bunu. Amerikada, Rusiyada bu sistem var. Amerika, Rusiyada bu yaxınlarda gəlib, aparatlar qoyduqlar, keçmiş 5 qəpilik kimi. Gedib, qabını qoyursan, doldurub gedirsən. Hətta Amerikada olan sistemin quraşdırıldığı obyektdə nədənsə eyni zamanda binanın su xətti çəkilib. Normal mərkəzləşdirilmiş şəkildə çəkilən su qranı. Hə. Mən indi necə bilə bilərəm ki, məhz siz əhaliyyə satışda bu şırnaqlardan istifadə edirsiniz, məhz binalara verilən bu sulardan yox? Bu, burada göstərir ki, buradan gəlir, hamı uşaq deyil, onun üçün bizim suyun fərqi var onunla. Bizim suyu yumuşaq sudur. Obyekt sahibi iddia edir ki, satış üçün hazırladıqları su burada ciddi yoxlamalardan keçirilir. Ekspertlər isə deyir ki, suyun tərkibinin yoxlanılması bəsit proses deyil. Suyun mükəmməl ekspertizası çox mürəkkəbdir. 300 parametr yoxlanmalıdır və istehlakçı şikayətlərimizi araşdırsaq, deyə bilərik ki, ən brend suların, yəni istehlakçılar inamı qazanmış suların, o cümlədən 20 metrlik qablarda olsun, 1 litrlik qablarda olsun, hər birinin saxta variantları da var və bəzən də o saxtakarlığı həmin şirkətlərin özləri edirlər. Hər halda media olaraq bu faktları çəkib göstərməyi, eləcə də mövzunun aktuallığını nəzərə alıb davam etdirməyi özümüzə borc bilirik. Bu cür obyektlərin fəaliyyətinə nəzarət isə adiyyəti qurumların işidir. Vüsal Qaraca, Həsən Eltürk, Bakı. ABŞ-da və Avropada belə bir sistem ola bilər, amma belə bir şəraitdə quraşdırılıb o satışı aparılmır. Adətən, yəni, adiyyəti qurumların belə bir məsələyə tez bir zamanda reaksiyası məncə gözlənilən olar. Sonda bir maraqlı məlumat çatdırım, belə ki, Türkiyənin Amasiya bölgəsində 9 dişli körpə doğulub, körpənin ailəsi bu vəziyyətdən böyük narahatlıq və təəccüb keçirib. Həkimlər müayinədən sonra körpənin sağlam olduğunu deyiblər. Körpənin 2 qabaq dişi nəfəs borusuna gedərək uşağın ölümünə səbəb ola biləcəyi təhlükəsi səbəbi ilə çəkilib çıxarılıb. Mən nə qədər baxdım o dişləri orada görə bilmədim. Və salam, hörmətli tamaşaçılar, ARB TV nəfrində günün əsas xəbər buraxılışını izlədiniz. Mən isə sizinlə sabaha qədər sağollaşıram. Sabah eyni vaxtda xəbərin dəyişməz ünvanında yenidən görüşmək ümidi ilə salamat qalın. Külək kimin üçün əsir? Necə bilək, kim yola düşməli, kim qalmalıdır? Özgə arzunun ardınca necə düşməyək? Sükut anlarından zövq alıb, özünü dinləmək. Və küləyin sənin adını necə dediyini eşitmək. Greenfield çayı, harmoniya içində. Dadlı yeməklər yaradır.
İmtahan biz EA Tədris Mərkəzi, Hakimliyi, Notariyat, Vəkilli, Ədli Orqanları, Prokurorluq, Daxili İşlər Orqanları, Miqrasiya Xidməti, Dövlət Qulluğuna Qəbulla bağlı müsabiqə və müsahibə mərhələlərinə hazırlıq kursu təşkil edir. Mərkəz eləcə də Hüquq Fakültəsində dövlət imtahanına hazırlıq, həmçinin mülki hüquq və cinayət hüququ üzrə yüksək keyfiyyətli leksiya və seminarlar təşkil edir. Peşəkar müəllim heyəti, yüksək təhsil, test tapşırıqları, sınaq imtahanları, xoş kollektiv, ən əsası, keyfiyyətli nəticə. İmtahan biz EA Tədris Mərkəzi dərslərin nəticəsinə tam təminat verir. Biz illərin sınağından keçmişik. Adımız keyfiyyətimizdir. İstəklərinə limit qoyma. Azərbaycanda ilk dəfə yalnız Baxelin yeni daim onlayn tarifində limitsiz Instagram, Facebook və WhatsApp, üstəlik 5 GB internet və 200 dəqiqə. Qoşulmağa tələsin. Baxel, Azərbaycanın ən sürətli mobil şəbəkəsi. Həyatda da boksdakı kimidir. Elə onlar var ki, bir zərbə ilə öhdəsindən gəlmək mümkün deyil. Saxsa ol, saxsa ol, vur! Anvimax, qrip və soyuq dəymə əleyhinə 2 qat zərbə. 1-2, sadə kombinasiya və rəqib yıxılır. Böyük şəhərdə həyat çoxlu problemlər yaradır. Amma təbiətin öz həlləri var. Zihnim üçün, ruhum üçün, hətta saçlarım üçün. İndi mənim yeni misilər şampunum var. Çistaya liniya. Onun innovativ formulu saçlarınızı zərifcəsini təmizləyir və kökündən ucuna kimi möhkəmlədir. Yeni Çistaya liniya misilər şampunu ilə təbiətin gücünü hiss et. Gedək. Hələlik, ana. Səhər yemək dadlıydı, ana. Əzizim, möhtəşəm görünürsən. Nutella. Seçmə ingredientlər, fındıq və kakao. Nutella. Səhər yeməyinin xoşbəxtliyi. Hər səhər mən körpəmi qucaqlayaraq onu yeni kəşflərə doğru göndərirəm. Anasının qucağındakı qədər rahat olsun deyə mən Huggies bezlərinə etibar edirəm. Beləliklə, Huggies Ultra Comfort'da şişkinlik və sallanma dəfələrlə azalıb. Mən çox rahatam, çünki körpəmi yeni kəşflər etməkdən heç nə saxlaya bilməz. Huggies-in qucağında dünyanı kəşf edirik. Yeni Elidor anında bərpa edici qulluq, kalsium və keratinli formula ilə ilk yumada saçlarını canlandıracaq.